Qarğabazar kəndi Kiçik Qafqaz Dağ Silsiləsinin cənub-şərq ətəyində yerləşən Füzuli rayonunun inzibati ərazi vahidinə aiddir. Füzuli Beynəlxalq Hava Limanından 10 kilometr məsafədə rayonun cənub-qərb istiqamətində yerləşir. Tarixən kənddə yaşayan əhalinin əsas məşğuliyyəti heyvandarlıq və üzümçülük olub. Kənd tarixi abidələri ilə də diqqət çəkib. Qarğabazar kəndi tarixi karvansarası ilə məşhurdur. Kənd Şəki, Qarabağ, Hindistan ipək ticarəti yolunun üzərində yerləşdiyindən uzun yolun yorğunçuluğunu çıxarmaq istəyən tacirlər məhz bu karvansaraya müraciət edirmiş. Karvansarada ambar, tövlə və tacirlərin istirahəti üçün istirahət otaqları yerləşirdi. 30 illik işğal müddətində isə tarixi tikili yararsız vəziyyətə gətirilib. Şah Abbas məscidi, hamam, kəhriz və abidə də tarixi tikililər sırasındadır. Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov kənddə görüləcək işlər barədə dövlətimizin başçısına məlumat verdi. Kəndin layihələndirilən ərazisinin sahəsi 152,6 hektardır. Bura 2000 nəfərin köçürülməsi planlaşdırılır. Bu məqsədlə 527 fərdi yaşayış evi tikiləcək. Lakin bu işlər mərhələli şəkildə icra olunacaq. Birinci mərhələ üzrə layihələndirilən ərazinin sahəsi 35,48 hektar təşkil edir. Köçürülməsi planlaşdırılan ailə sayı isə 181-dir. Həmçinin kənddə inzibati bina, mədəniyyət evi, qonaq evi, idman sağlamlıq mərkəzi, bazar kompleksi, 384 şagird yerlik məktəb binası, 128 yerlik uşaq bağçası, restoran, sənətkarlıq emalatxanası, amfiteatr, süni göl, məscid, hamam və digər sosial infrastruktur obyektləri inşa olunacaq. Qarğabazar kəndi üzrə məşğulluq göstəricilərinə gəlincə, kənd təsərrüfatı sahəsi 50%, sənaye sahəsi 10%, xidmət sahəsi 40% təşkil edəcək. Kənd tarixi ənənələri qorunmaqla müasir üslubda layihələndirilib. Enerji daşıyıcılarına qənaət etmək məqsədi ilə alternativ enerjidən istifadələr, istilik tutumlu evlərin layihələndirilməsi hədəf qoyulub.